Salam dostlar, hər vaxtınız xeyir olsun. Kanalıma hoş geldiniz. Bugün sizler için ev şəraitində sobada təndir çörəyindən çox da fərqlənməyən gördünüz bu ev çörəyinin hazırlanma qaydasını paylaşıram. Təbii ki, zövqdən asılı olaraq bu çörəyə gördüyünüz kimi bir qədər nazik və xırçıltılı, eyni zamanda daha həcmli və yumşaq bir formada da hazırlaya bilərsiniz. Siz de ev şəraitində uşaqlarınızın iştahla yiyə biləcəyi bu çörəkləri hazırlamaq istəyirsinizsə, o zaman videonun sonuna qədər izləyin və əgər ki videomu bəyənsəz, o zaman kanalıma abunə olaraq bəyən düyməsinə basmağı və yaxınlarınızla paylaşmağı unutmayın. Beləcə mənə dəstək olmuş olarsınız. İndi isə keçək hazırlanma qaydasına. Xəmiri yoğurmaq üçün geniş bir qab götürmüşəm. Qabın içərisinə əvvəlcə 2 kg unu ələkdən keçirdərək əlavə edirəm və üzərinə 1 dolu xörək qaşığı xörək tuzu əlavə edirəm. Daha sonra isə 1 çay qaşığı və 1 çay qaşığının yarısından quru maya əlavə edib qarışdırıram. Xəmiri yoğurmaq üçün ilıq sudan istifadə edirəm. Su nə çox qaynar, nə də çox soyuq olmamalıdır. Hal-hazırda havalar isti olduğuna görə mən açıq havada xəmiri yoğururam. Əgər ki havalar soyuqdursa, qış aylarında hazırlayırsınızsa, o zaman çalışın xəmiri isti bir yerdə yoğurasınız ki, xəmirə soyuq olmasın, çörəyinizin daha yaxşı alınması üçün xəmir mütləq isti olmalıdır. Xəmir gördüyünüz formaya gələnə qədər yoğurdum. İndi isə 5 dəqiqəlik gözlədirəm. Daha sonra isə ikinci dəfə xəmiri təkrar yoğuracam. Hal-hazırda mən bu xəmiri yoğurmaq üçün 5 stəkan sudan istifadə etdim. Təbii ki, onun keyfiyyətinə görə suyun miqdarı bir qədər artıb azala bilər. Ona görə də suyu az-az əlavə edərək xəmiri yoğurun. Və onda qeyd edim ki, çörəyi bişirmək üçün əla növundan istifadə edirəm. Çörəyinizin daha yaxşı alınması üçün qeyd etdiyim kimi xəmiri yoğurduğunuz suyun ilıq halda olması, eyni zamanda mayalanmaq üçün qoyacağınız yerin bir qədər isti olması çox önəmlidir. Əgər ki xəmirə soyuq olarsa, o zaman çörəyiniz çox da yaxşı alınmayacaq. İkinci növbədə isə xəmiri çox yaxşı yoğurmaq lazımdır. Gördüyünüz kimi mən artıq ikinci səfərdir ki xəmiri yoğururam. Hardasa yarım saata qədərdir ki xəmiri yoğurmağa davam edirəm. Gördüyünüz kimi artıq xəmir qaba və əlimə yapışmır. Deməli ki, xəmirimiz hazırdır və xəmirin üzərini yaxşıca örtərək isti bir yerdə saxlayıram. 30-40 dəqiqə ərzində xəmirimiz 2-3 qatına qədər artıb tamamilə mayalanacaq. Gördüyünüz kimi artıq xəmirimiz çox gözəl qabarıb və 2-3 qatına qədər artıb. İndi isə bişirəcəyimiz qabın içərisinə əvvəlcə bitki yağı ilə yaxşıca yağlayıram. Əlinizə yapışmaması üçün əlinizi də bir qədər yağlayın. Daha sonra isə xəmirin havasını gördüyünüz şəkildə çox az alıram və balaca kündələr tutaraq qabların içərisinə yerləşdirirəm. Onu da qeyd edim ki, xəmiri kündələməmişdən öncə sobanı yandırmağı unutmayın. Sobanı ən yüksək dərəcəsində əvvəlcədən yandıraraq tamamilə isinməsini. Deməli, gözləyin, xəmirlər kündəyə gələnə qədər sobanız da isinmiş olacaq. Sobanın qızğın olması çox önəmlidir. Çörəkləriniz həm çox yaxşı qızaracaq, həm də eynən təndirdə bişmiş kimi gözəl alınacaq. Kündələri hazırladıqdan sonra isə əlimlə bir qədər genişlədirəm. Çox da böyük yaymıram. Hal-hazırda mən 2 kg undan olan bu xəmirdən 4 ədəd normal ölçüdə kündə hazırladım. Əgər istəsəz, kündələri bir qədər balaca götürərək sayını artıra bilərsiniz. Daha sonra isə xəmirin üzərinə gördüyünüz kimi lövhələr və yaxud da podnisi yerləşdirərək üzərini örtürəm və 5-10 dəqiqə bu formada mayalanmağını gözləyirəm. Gördüyünüz kimi xəmir artıq bir qədər də qabardı. İndi isə xəmiri əlimlə bir qədər də genişlədirəm. Sonra isə üzərinə vurmaq üçün bir ədəd yumurtanı gördüyünüz kimi qarışdırıram və çörəyin üzərinə çəkirəm.
Daha sonra isə zövqə görə çörəyin üzərinə çörək otu və yaxud da künc əlavə edə bilərsiniz. Daha sonra isə çörəyi 300 dərəcədə istidilmiş sobada bişməyə qoyuram. Əgər sobanı çox yaxşı isinərsə, o zaman çörəyini çayıq getəndə eynən təndirdə bişmiş kimi çox gözəl alınacaq. Ona görə də sobanın yaxşı isinməsinə diqqət edin. Birinci çörəyin bişməsinə çox az qalmış, ikinci kündəni hazırlayıram. Kündənin üzərindən çox da möhkəm basmaq olmaz, ona görə də kənarlarından əlimlə gördüyünüz şəkildə bir qədər genişlədirəm. Və üzərinə yumurta sarısı çəkərək bişməyə qoyuram. Çörəyi sobanın alt gözündə əvvəlcə üzəri çox az qızarana qədər bişirirəm. Daha sonra isə üst gözünə yerləşdirərək üzəri tamamilə qızarana qədər bişirirəm. Birinci hazırladığım çörək gördüğünüz kimi artık hazırdır ve qabın ölçüsündən asılı olarak çok da geniş yaymadığıma göre bu çörək bir qədər hündür, həcimli ve qabarıq alınıb. Daha geniş ölçüdə olan qabda hazırladığım çörəklər isə daha geniş yaydığıma göre daha nazik ve xırçıltılı çörəklər alınıb gördüğünüz kimi. Her iki halda da çok dadlı, ətri bütün evi bürüyen çok güzel çörəklər alınıb. Hazırlamaq istəyən hər kəsə əvvəlcədən nuş olsun deyirəm. Süfrələriniz bol ruzu bərəkətli olsun. Əgər videomu bəyəndinizsə, o zaman əməyə sayğı olaraq kanalıma abunə olub, bəyən düyməsinə basmağı və daha çox insanların görməsi üçün yaxınlarınızla paylaşmağı unutmayın. Beləcə mənə də çox böyük dəstək olmuş olarsınız. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.